Siyasi partiyalar haqqında yeni qanunun hazırlanması zəruri idi. Hazırda mövcud olan qanunun qəbulundan 30 il vaxt geçib. Konstitusiyamız 1995-ci ildə qəbul edilib. Cəmiyyətin qanunvericilik sistemi köklü şəkildə dəyişib. Yeni qanun layihəsi bu tələblərə cavab verməli idi. Bunu Milli Məclisin İctimai Birliklər və Dini Qurumlar, Hüquq Siyasəti və Dövlət Quruculuğu, İnsan Hüquqları Komitəsinin birgə iclasında siyasi partiyalar haqqında yeni qanun layihəsinin birinci oxunuşu müzakirəsi zamanı Parlament sədrinin müavini, İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri Fəzail İbrahimli deyib. O qanun layihəsinin hazırlanmasında Avropanın qabaqçıl ölkələrinin təcrübəsindən istifadə olunduğunu bildirib. Onda ilk söykənəcəyimiz mənbə nədən ibarət olmalı idi? Təbii ki, Venesiya Komissiyasının 2010-2020-ci illərdə siyasi partiyaların fəaliyyətinin tənzimlənməsi haqqında tövsiyələri. O, həlledici məqamlardan biriydi və biz bu məsələdə də demək, nəzərə aldıq bu məsələni. Və nəhayət işə başladıq. 20-yə qədər ölkənin təcrübəsi öyrənildi iş prosesində. Ən güclü ekspertlərimiz, mütəxəssislərimiz bu işə cəlb olundu. Və nəhayət bu məsələdə bizim atdığımız ilk addım siyasi partiyalara Milli Məclis tərəfindən müraciət oldu. İyul ayının 26-sında. Bu müraciətdən sonra təsəvvür eləyin 47 siyasi partiyadan 250-yə qədər müraciətlər, təkliflər rəsmi qeydiyyata alındı. Milli Məclis sədrinin birinci müavini, Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynli yeni qanunun qəbuluna ciddi ehtiyacın olduğunu, bunu ictimai müzakirələrin də aydın göstərdiyini dedi. Tənqidi fikirlərin bir hissəsi ona yönəlmişdir ki, bir sıra mexanizmlər, müddətlər, partiyanın təsis edilməsi, reyestir, ləğvi və s. Bu, buradakı bir sıra prosesual məsələlər bizim söylədiyimiz kimi birləşmək azadlıq hüququnun həyata keçirilməsini bir sıra hallarda çətinləşdirə bilər. Yəni, burada ədalətli balans məhz müddətlərə görə pozulur. Yəni, əslində bizim müzakirəm predimeti ondan ibarət olub. Bu baxımdan qanun layihəsində edilən dəyişikliklər o istiqamətdə olub. Məhz sizin fikirlərə söykənib, eyni zamanda burada iştirak etməyən, amma digər siyasi partiyaların və ictimai nümayəndələrin fikirlərinə söykənib. Müqayisəli arayış göstərir ki, o müddətlər ki, qısalığına görə narahatçılıq yaradırdı, deyək ki, zaman azdı sənədləri toplamağa görə, orada müddətlər təxminən 2 dəfə artırılıb. O müddətlər ki, o rəqəmlər ki, partiyanın təsis edilməsi, sonra qeydiyyatı, sənədlər, sənədlərin yoxlanılması və s. O müddətlər ki, daha çox idi və narahat edirdi o rəqəmlər də təxminən 2 dəfə azaldılıb. Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruc sənədin xalqın siyasi iradəsini ifadə etdiyini deyir. Yeni qanun layihəsi bütün partiyaların birgə layihəsidir. Konsensus əldə olunub və layihə ortaq razılaşma aktı adlandırıla bilər. Yalnız mənəvi baxımından deyil, həm də hüquqi və siyasi cəhətdən köhnələn və məğlubiyyət dövrünün özündə əks etdirən 92-ci il qanunu yenisi ilə əvəz eləmək partiyaları yeni kəmiyyət və keyfiyyət mərhələsinə çıxaracaq, onları milli mənafilərin qoruyucusuna və gücləndiricisinə çevirəcəkdir. 10 min üzv sayına dayanıqlı olaraq partiyanın təsisi müddəası, Azərbaycanın əhali sayının artması, siyasi sistemin güclənməsi, ölkənin coğrafiyasının əhatə olunması baxımından 5000 rəqəmində müəyyənləşibdir. 200 təsisçi üçün ölkədə daimi yaşama norması həm sədrlər, sədr müavinlər, həm icra orqanların rəhbərləri üçün tamamilə ortadan qalxıb. Bir şəxsin ianəsindən asılı qalmamaq üçün müəyyənləşmiş 10000 manatlıq kvota minimum əmək haqqı modelinə bağlanıbdır. Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədr müavini və Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Qudrət Həsənquliyev isə qeyd etdi ki, dövlət qulluqçusu ümumiyyətlə heç bir siyasi partiyaya üzv olmamalıdır. O partiyanın internet portalı yarada bilməməsi ilə bağlı müddəanı da absurd hesab edir. Ona görə ki, partiya rəhbərliyində təmsil olunan istənilən bir şəxs istənilən gedir internet portalı yaradır və orada da partiyanın təbliğatını aparır. Vacib deyil ki, onu mütləq partiya təsis eləsin. Bundan başqa 14-15-ci maddələr ümumiyyətlə çıxarılmalıdır. Hacı Əlim, hörmətli həmkarlar, ona görə ki, burada
faktiki sürətdə partiyalara tövsiyə olunur, tövsiyə olunur, düzünə göstəriş verilir ki, siz partiyanı bu formada idarə eləməz. Yəni partiyanın necə idarə olunmasını bu ictimai birlikdir, onun üzvləri müəyyənləşdirirlər. 25.2.2 ayrılan maliyyənin 40% siyasi partiyalar arasında bərabər bölünür. Niyə 40% bərabər bölünür? Axı, belə olduğu halda gəlin belə deyək ki, çoxsa 60% partiyalar arasında bərabər bölünsün, 30% də bölünsün. Demək, kim nə qədər deputat seçilibsə, yəni seçilibsə hansı partiyadan, deputatların sayına görə. Millət vəkili Böyük Quruluş Partiyasının sədri Fazil Mustafa yeni qanunun qəbulunu dövrün tələbi qələbəmizdən sonra irəli gələn zərurət hesab edir. Deputat bildirib ki, Azərbaycanda bir hakim partiya var. Əslində siyasi partiyanın məqsədi iqtidara sahib olmaqdır, iqtidar vasitəsilə öz ideyalarını gerçəkləşdirməkdir. Bu da indiki durumda real deyil. Və real deyilsə, demək partiyaların siyasi həyatda iştirakının əslində özlüyündən obyektiv olaraq bir çərçivəsi var. Bu çərçivə nədir? Bütövlükdə bu dövlət həyatına fayda vermə istiqamətində partiyalar çalışmalıdır. Yəni, hakimiyyət uğrunda rəqabətdə elə bir reallıq yaranıb ki, bu rəqabətə partiyaların yaxın gələcəkdə müəyyən dərəcədə hazır olması, güclü olması imkanları, perspektivləri yoxdur. Və belə bir vəziyyətdə onda hakimiyyət qorxmamalıdır, çəkinməməlidir ki, Azərbaycanda siyasi partiyaların güclənməsi vasitəsilə ölkədə siyasi mədəniyyətin və siyasi elitanın mükəmməlləşməsi imkanları artıq yaransın. Millət vəkili Azərbaycan Demokratik İslahatlar Partiyasının sədri Asim Mollazadə müzakirələr zamanı ruhi xəstələrin siyasi proseslərdə və partiya fəaliyyətində iştirakının ciddi araşdırılmalı olduğunu bildirib. Müəyyən məqamlar var ki, hansısa qanun tərəfindən məhdudiyyət qoyulur. Həm partiyaların yaradıcılarına, həm partiya siyasi fəaliyyətlə məşğul olan şəxslərə. İlk növbədə söhbət nədən gedir? Məsələn, dini ekstremizmi və dini faktorun siyasi proseslərdən kənarlaşdırmaq. Nə böyük bir ehtiyac var? Bununla yanaşı, xarici ölkələrin Azərbaycanın siyasi sisteminə, hansısa bu Vardanyanlar, Medveçuklar, ona bənzər oliqarxların Azərbaycanın siyasi sisteminə yoluxmağına imkan verməmək, zənnimcə bu da çox məntiqlidir və zəruridir. Bununla yanaşı biz düşünməliyik ki, ruhi xəstələrin siyasi proseslərdə və partiya fəaliyyətində iştirakı ciddi araşdırılmalıdır. Bunu araşdırmaq üçün də ruhi xəstələr ölkəmizdə hamısı qeydiyyatdan keçib. Bugün ölkədə 50-dən çox partiya olsa da, çox partiyalı sistem hələ oturuşmayıb. Məqsəd də odur ki, siyasi partiyalara belə şərait yaradılsın. Bunu isə Milli Məclisin Müdafiə Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Ziyafət Əskərov deyib. Onun sözlərinə görə, Azərbaycan iqtidarı və dövləti bu məsələdə siyasi partiyaların rolunun artmasında maraqlıdır. Bugün Azərbaycanda oturulmuş siyasi sistem partiyaların çoxluğu, hələ çox partiyalı siyasi sistem demək deyil. Can açıq etiraf edir. İllərdir belə deyək də seçkilərdə iştirak eləməyən bir partiya indi burada misal üçün qalıb fəaliyyət göstərir. Əvvəlki layihədə belə idi ki, o müəyyən müddətdən sonra onun deməli fəaliyyətinə xitam verilir, amma indi ümumiyyətlə o maddə çıxarılıb. Yaxşı, onda bu siyasi partiya nə üçün yaradılır? Mən soruşum. Əgər sənin cəmiyyətdə bir xeyrin olmayacaqsa, yaxud siyasi proseslərdə iştirak eləməyəsənsə, siyasi sistemin formalaşması üçün, təşkilləşdirilməsi üçün, çünki siyasi partiyalar özü siyasi sistemin bir ünsürüdür, özü də çox mühüm ünsürüdür. Onda bu siyasi partiyanı yaratmağın nə mənası var ki? Hə, yarad, bir 5-6 nəfər də üzvün olsun, oldu, hə, filan kəsin siyasi partiyası var, bu cəmiyyətdə status qazandı, nə olsun, bu nə mənası var ki? Əgər bugün Avropanın aparıcı ölkələrində müəyyən müddət ərzində 5 ilmi, 3 ilmi, 6 ilmi siyasi proseslərdə, seçkilərdə iştirak eləməyən partiya fəaliyyətinə xitam verilirsə, amma biz onu saxlayırıq, biz onu çıxartmırıq. Amma gəlin görə həddindən artıq bu demokratik bir normanın bura salınmasına bizim partiyalar hazırdırmı?
Qeyd edək ki, Milli Məclisin 3 komitəsinin İctimai Birliklər və Dini Qurumlar, Hüquq Siyasəti və Dövlət Quruculuğu İnsan Hüquqları Komitələrinin bilgə iclasında siyasi partiyalar haqqında yeni hazırlanan qanun layihəsinin birinci oxunuşda müzakirəsi baş tutub. İclasda komitələrin üzvləri parlamentdə təmsil olunan partiyaların nümayəndələri iştirak ediblər. Qanun layihəsi 6 fəsil 30 maddədən ibarətdir. Müzakirələrdən sonra qanun layihəsi parlamentin plenar iclasına tövsiyə edilib.